Tengo las caras. Nəsə başla. Ondan alsın beni. Təmiz olsun. Söv. Sırma hocam. Yox, bana düz olaraq atmaq istəyirəm. Aynen. Bunu götürür, rahat edirəm. Sən zəxməsən mi? Yox. Nə var, asan edirəm. Fransa necə qəşən idiyadır, hə? Tap görək, ikinci bölümünə xoş gəldik. Xoş gəldik. Qaydaları bilirsiniz də, bəlkə təhlizə edin. Elə biraz da, video çox geçsin. Sözlərə görə 15 saniyə vaxt verdik. Cümləyə görə 30 saniyə vaxt verdik. Tamam. Birinci nə edirik? Komandamızı alıb qoyaq. Keçən dəfə qoyduğumuz o möhtəşəm adlardan birini. Nə edirdi keçən dəfə? Nə edirdi? First class qoymuşdum, hət. Məncə, girls power bəh. Olursa olsun. Problem yoxdur mənə. Nə qoyaq? Nə qoyaq, hə? Qalibiyyətə namizəddə. Sadə olanlar. Sadə olanlar. Hə. Sadə olanlar. Komanda birinci atatmaz. Adınız nə olsun? Qara. Qara. Səvə qara. Ay, yürüdür. Qara qaçan edir. Səvə. Qaranlıq. Qaranlıq. Səvə. Qaranlıq. Qaranlıq. Nəsə, mən basmoyda da oxumuşam, onda görə basmoyda. Oxumağın basmoyda. İndi də basmoyda səvə. Ha, başla. Belə-belə gəzirik. İndi burada məlumat verim. Anladın, kütə gəlmədiyinə görə sözlərdə dəyişiklik oldu. Bir qismində dəyişiklik oldu ki, qoy mən bilmiyim, onu da indi qara tapdı. Sənin sözlərin eyni qalır, mənim sənə verəcəyim sözlər, mənim sözlərim dəyişirdi. Başlayaq. Şalvar. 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 Şar. Şalvar. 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 Şərbət. Şalvar. Şalvar. Şo. Qəşəng. Alçaq. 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 Azal. Alça. Alma. Alçak. Alça. Hadi düz et. Alça. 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 3, 2, 1. Alçak. Alça. Alçak. Kalça. Alçak. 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 Akırma Google alçak. İkinci sözler. Alçaq. Nə? Alçaq. Hə, alçaq. Alçaq dedi. Hı, elədir, alçaq. Alçaq deyiləndə belə olur. Əmrə mürək. Qaq, bayaq cəm qoyduk. Plimlə qoyduk, apardım. Plim. Mən cavab edəcəm. Gözlə. Qarğıdalı. Kansanı. Qarğıdalı. Hə? Qarğıdalı. Qarğıdalı. Ağırdadır. Qarğıdalı. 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 Başa şu qarğıdalı. Yavaş. Qarğı. Qarğı. Al. Qarğı. Qarğı. Qal. Qarğı. Qarğı. Üç, iki, bir. Qarğı dalı. Nə? Qarğı dalı. Gərzər? Qarğı dalı. San? Qarğı dalı. Qarğı dalı. Nə? Qarğı dalı. Dalda? Qarğı dalı. Qarğı dalı. Düz 15-də desən. Bir saniyə qalmış. Üç, iki, bir. Adapter. Adam yer? Adapter. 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 Ayakkabı. Adapter. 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 Nerede? 2, 1. Adapter. Adam yer. Adapter. Adapter. Adapter.
Adam yiyən. Adapter. Adaptasiya. Adapter. Adapter. Paltar yuyan. Paltar yuyan. Hopla. 3, 2, 1. Paltar yuyan. Paltar yuyan. Paltar yuyan. Paltar yuyan. Paltar yuyan. Ne yuyan? Paltar. Paltar yuyan. Adam yuyan ne daha? Paltar yuyan. Paltar yuyan. Dağıdırıq biz. Gördün? 2-1. Sən get. Sən get. Böyüyün gəlsin. Sən get, böyüyün gəlsin. Nədir lan ağa? 3-2-1. Get. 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 Böyüyün gəlsin. Get burdan. Get, böyüyün gəlsin. Get. Get. Ha. Böyüyün. Böyüyün. Bol. Büyüyün, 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 get büyüyün, get büyü, get büyü gel, get büyüyün gel, get büyü gel, get büyü gel, get büyü, get büyü gel. Yes. Cümle dindi. Ne? Kim lan? Cümle de cümle. Cümle de ya cümle. Cümle. Ben de diye cümle. Cümle lan Allah. Get büyüyün gelsin. Get gələrsən. Get. Böyüyün gəlsin. Get böyüyün gəlsin. Sağaq belə. Görürsən belə başa salarlar. Və yazdı üzülümdə xilas eləyə. Allah olsun. Eşitmirəm sanım. 3, 2, 1. Dənab. Nə? Zorab. Nə? Zorab. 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 Ay, zorab. Gözlə, gözlə, gözlə. Sən də sonra taparladın. 3, 2, 1. Corab. Corab. Köynək. Köynək. Nəhəng. Həkim. Nəhəng. Dəli. Nəhəng. Nə? Təkər. Nəhəng. Dəli. Nə. Də. Nə. Və. Nə. Də. Nəhəng. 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 Nəhəng, nəhəng, nəhəng. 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 Təkər. Şəhsəb. Bir də, bir də. Tıqqılı. İynə. Xırda. Xırda, xırda. Baflı. Xırda, xırda bak. Xırda, xırda. Şaka. Xırda, xırda. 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 İğne. Xırda deyirəm. Bu boyadan xırda deyirəm. Bir ben ne deyirəm? Vaflim. Ne deyirəm sənə? Xırda, xırda, xırda. Toy at, toy. Belə göstərim, mən atam biraz daha. Başa salam, biliyor musun? Lan, bu nədir? Deyirəm xırda. Ne balaca, xırda belə. Hələ birinci də söz dedim, başqa söz dedim, birinci. Xırda dedim. Yox, başqa söz dedim, birinci. Belə göstərim, başqa şey dedi. Tıqqılı. İynə. Tıqqılı. Ay, belə deyirəm, bax, sən deyirəm xırda, xırda. Bax, belə deyirəm, xırda, belə deyirəm. Ayaqqabı. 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 Bunun qalan saniyəsində nəhəng etmək istəyirəm mən. Balqabaq. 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 Smartfon. İdman forması. Smartfon. Nə? Smartfon. Nə? Smartfon. Metafor. Smartfon. Kabro. Smartfon. Telefon. Smartfon. Sözü göstərin ciddi. Yarışma. Smartfon. Smartphone, neydi? Neydi? Smartphone. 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 Kamera. Karpak. Kamera. Karpuz. Kamera. Kamera. Afrika. Kamera. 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 Haa. Kamera. De onu göster, de teker. De öyle kamera. Bakalım sence. Kamera. Toz sonra. Koltuk altı. Toz sonra. Yer belli yap. Toz sonra. Ne toz? Toz sonra. Ağır sağ ol. Toz sonra. Toz sonra. Toz sonra. Başa düşmüyorum. Bir de bir de. Toz sonra. Toz sonra. 3, 2, 1. Çoban yastığı.
Göbələk. Çoban yastığı. Çoban. Çoban. Yastığı. Göbələk. Çoban yastığı. Çoban yastığı. Ne? Çoban yastığı. Çoban yastığı. Çoban yastığı. Çoban yastığı. Ne oldu? Ayda. Ay şey var. Çoban yastığı. Çoban yastığı. Ne oldu? Al, o sayesin lan. Ayda. Çoban ya dedi de ben dedim lan. Yaşasın. Ne? Yaşasın reaktim abi. Yaşasın. Deli. Yaşasın. Ne? Yaşasın. Köken? Yaşama abi. Ne oluyor lan? Yaşasın reaktim abi gelsin. Nerede bu? Yaşasın reaktim abi. Yaşasın. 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 Şar. Yaşasın. Reaktif. Reaktif ailesi. Yaşasın. Reaktif ailesi. Reaktif ailesi. Aha, yaşasın. Yaşadır. Yaşasın. Yaşadır. Yaşasın. Yaşasın. Reaktif ailesi yaşasın. Düz değil. Hava. Hava. Çok. Çok. Göl. Hava. Ha. Hava çok soğuktu. Hava. Hava. Çok hava. Soğuk. Hava çok. Çok. Hava göl. Çok. Çok. Çok soğuk. Hava çok. Soğuktu. Soğuktu. Hava çok soğuktu. 20'de tam. 20'de. 10 saniye. O kadar geçti. 20 saniye. Mutlarsan. Ucu Çin'in sözünü çok çevirdim. Kamil Lak demeli yanda bunu. Allah'ım ben bir de 10 saniye satıp taptım. Ya şöyle sana bakıyorum. Bir tane Gargadalı'da başka mısın? Gargadalı'ya da. 5 tane o bir, 3 tane de sen. Ha, 8. Ben de bir şey. Ben de bir şey. Ben de bir şey. Ben de bir şey. Ben de Adaptör paltarı yan cümle. Bir de bunda 3 tane. 3 tane benden. 4 tane ondan 2 tane cümle. 7, 10, 9. 9 tane. İnşallah. Ben gözleyelim ki indi nasıl yakın da alakalı bir şey yok. Geçmeyeceğiz. Şey koyardık da. Ne de esas ürek bize. Ve böyle biz bu yarışmada hiç hediye vermemişik galiblere. Bəli, sırf bu yarışmada galiblere şey hediye veriyoruz. Sevinmiştim. Dedim yakın çıkardık dedi. Buyurun Orhan Məllim, bu sizin 3 günlük sayahat paketini. Oradan yarı kalmış bulka var. Mesaj yazıq o birilere deyək ki, sözdə bunlardır. Eyni suhanesinde. Güzəliyi. Onda başqa sözlər. Yazıram ora başqa sözlər deyirəm ki, baxın bu sözləri idi darısın. Həqiqətən, indi uşaqlar oturur makamların arxasında yanda. Həqiqətən eşitmək olmur o qara. Yoxlamsan sən? Həm də mahnı adamı aparırdı ya. Mahnı babak deyir. Mahnı aparırdı. Adamı aparırdı ya, heç fikirləşmirsən nə deyir. Bəli. Sap görəyində içinizi döndüm. Sol nəcəsi. Bu qədər. Sözünüz. Sağlığınız, sağlığınız. Deyir. Narkimiz xola. Amma aramızda pərdə. Narkimiz xola. Amma aramızda pərdə olsun. Barışımızın dəsə taz olsun. Şair deyib. Get, get, gözəlim. Favorit. İdi, idi, krasavitsa.